Salam dostlar. Xırdalan şəhərin tam mərkəzində, Heydər Parkının qarşısında Abşeron City yaşayış kompleksində 2 otaqdan 3 otağa düzəlmə ümumi sahəsi 70 kvadrat olan mənzil təqdim edirəm sizlərə. Bura gördüyünüz giriş hissəsidir, koridor hissəsi. Mənzil yerinin təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Keçək sizi mənzilin sanitar qovşağı ilə tanış edeyim. Bura gördüyünüz geniş bir sanitar qovşaqdır. Mənzilimiz 16 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Qazı, su, işığı daimidir. Bura gördüyünüz yataq otağıdır. Mənzil yel çəkəndir. Binanın hər iki tərəfinə baxışı var. Tam mərkəzdə Heydər Parkının qarşısında 2 otaqdan 3 otağa düzəlib. Bura digər bir yataq otağıdır, görürsünüz. Təmiri əla təmirdir. Yeri keramik qranitli altı istipoldur, koridor hissəsi. Bura gördüyünüz qonaq otağıdır. Belə bir qonaq otağı var, lüstrlər, pərdələr hamısı qurlaşdırılıb. Keçək sizə mənzilin mətbəxi ilə tanış edeyim. Bura mətbəx hissəsi, mənzilin belə bir mətbəxi var. Görürsünüz. Qarşısında balkon yerləşir, kombi qurlaşdırılıb. Hazır mənzildir. Veş yükünü götür, gəl qal. Dəyərli kanal izləyicilərim, bu mənzil 118 min manata satışa çıxarılıb. Bu mənzili əldə etmək istəyən müştərilərim bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərimiz çıxdıqca sizin məlumatınız olsun. Sağ olun.